Ənənə boğçası bu dəfə yolunu kürdəmirdən salıb. Həmişə siz gələsiniz. Sağ olun, çox sağ olun. Gəlinimiz deyəsən qazan dibi çox yiyib. Gəlinə bax, gəlinə, gəlinə bax, gəlinə. Çərkəz kəndində belə bir adət var ki, gəlin evdən çıxdı, mütləq tüfəng yatmalıdır. Biri mən atıb, biri siz. Sağda görüşürüz. Gizlin qonşuların yeri var idi orada. Onlar da sonra çəkdilər.